göz yaşında islandı dünya. Haqqı nə tapdı, nə dandı dünya. Haqqa tapınanın haqqı yeyildi. Haqqı tapdayana kişi deyildi. Məqsədə çevrildi gödən saxlamaq, ruhani duyğudan qəlb azad oldu. Görünən dünyanı biz gördük ancaq, görünməz dünyalar bizə yad oldu. Haqqın boğazında zorun qəməsi, əzilən alçaqda əzən qəlbidə, yüz haqqın zindanda enildəməsi göynədə bilmədi bircə qəlbidə. Haqqın səsini kəsdiyimizdən, qaçır haqq da bizdən, Allah da bizdən.